Hər vaxtınız xeyir olsun, əziz və hörmətli T-Network təhsil platformasının izləyiciləri. Bu gün sizinlə çox maraqlı mövzu ətrafında söhbət eləyəcəyik. Əslində bu bir təlim mahiyyətindədir. Ona görə də təklifim odur ki, bu videonu həmkarlarınız arasında bölüşə bilərsiniz, paylaşa bilərsiniz və bu video vasitəsilə Google'ı biz təhsil sistemində, ümumiyyətlə tədris prosesində, sinifimizdə necə istifadə edə bilərik, onu öyrənə bilərsiniz. Dəyərli müəllimlər, bu bilik günündə əvvəlcə fürsətdən istifadə edib bütün təhsil işçilərinin bilik gününü təbrik edirəm və burada bizim həqiqətən də yeni tədris ilində sağlam, xoşbəxt, gözəl bir təhsil mühiti əmələ gətirməyimiz diləyilə sizə bu ildə uğurlar arzulayıram. Və dəyərli müəllimlər, dəyərli təhsil işçiləri, biz ümumiyyətlə, gəlin əvvəlcə həyatımızdakı bu virtual dəyişimdən bəhs edək. Məlumdur ki, artıq biz hardasa 2020-ci ilin martından bəridir sanki bir dil kimi kompüterin dilini mütləq öyrənmək durumunda qalmışıq. Yəni bizə məcbur olaraq artıq kompüterin dili lazımdır. Bəs bu kompüterin dilini bilməsək necə olacaq? Əlbəttə bir çox məsələdə problem yaşayacağıq, kommunikasiyada problem yaşayacağıq və işlərimiz deyək ki, daha asan olmağı lazım ikən daha çətin olacaq. Və dəyərli müəllimlər, hal-hazırda mən qeyd edim ki, bir çox işlər artıq kompüter üzərindən gedir və bu kompüter müəllimlər bilmədiyi üçün bəzən e-mail adreslərini səhv yazırlar, bəzən deyək ki, mail göndərə bilmədikləri üçün müxtəlif deyək ki, fürsətləri qaçırırlar, bəzən maliyyə fürsətlərini qaçırırlar, bəzən deyək hansısa bir yerə qeydiyyatdan keçəcəklər, o fürsəti qaçırırlar, hansısa bir konfransa qeydiyyatdan keçəcəklər, o fürsəti qaçırırlar və yaxud tələbələrinə hansısa bir material göndərəcəklər, həmin fürsətləri qaçırırlar. Yəni bir çox fürsət dəyərli müəllimlər, mən qeyd edə bilərəm ki, rahatlıqla bir çox fürsət bizim bu kompüteri yaxşı bilməməyimiz səbəbiylə, Google-ı yaxşı istifadə edə bilməməyimiz səbəbiylə aradan qaçır. Gəlin onda bu gün elə sizlərlə bahəm bu məsələ haqqında danışaq. Məsələn, hal-hazırda bilirsiniz, təhsil forumu üçün, yeni çağırışlar forumu üçün insanlar qeydiyyatdan keçir. Təxminən qeydiyyatdan keçənlərin 20-30 faizi deyək, e-mail adreslərini səhv yazıblar. Diqqət edin, dəyərli müəllimlər. E-mail adreslərini bir çox insan səhv yazıb. Yəni, e-mail adresinin bəlkə bəzən texniki səhv ola bilər bu, hərf səhvi və s. Amma e-mail adresinin necə yazıldığına, deyək, kiçik hərf, böyük hərf məsələsi və yaxud e-mail necə göndərilir, Google-dakı e-mail necə göndərilir, bu məsələləri bilməməkdədir. Bəs bizim Gmail adresimiz varmı? Çünki Gmail bilirsiniz, bu Gmail, yəni G Google-ın alətidir, yəni Google-ın poçt, elektron poçt adresi sayılmaqdadır və kimin Gmail adresi yoxdursa, mən israrla tövsiyə edirəm ki, özümüzə bir Gmail adresi açaq. Çünki Gmail, bilirsiniz ki, biz smartfon alanda, hətta orada da telefonumuzu qeydiyyatdan keçirəndə biz Google üzərindən qeydiyyatdan keçirdik telefonumuzu. Yəni bizim qeydiyyatımız Google üzərindən olur. Yəni avtomatik olaraq bir çox insan bilməsə belə artıq onun Google adresi, Google hesabı bir mənada olmuş olur. Biz məsələn Play Store'da bir şey izləyəcəyik. Məsələn o Play Store'da biz qeydiyyatdan keçmək üçün yenə də bizim Google hesabımız olmalı. Ama sadəcə insanlar Google'ı bilmədikləri üçün, telefonlarında Google'ın harda olduğunu bilmədikləri üçün Google Chrome məsəl üçün Google'un bir axtarış alətidir. Browser deyirlər də, yəni bir axtarış vasitəsidir. Onu bilmədikləri üçün bu səfər yenə deyək, kompüterimiz, telefonumuzda və ya kompüterimizdə olmasına rəğmən onu istifadə etməkdə çətinlik çəkirik. Dəyərli müəllimlər, bu bilik günündə gəlin sizə, bəlkə də bəziləri təkrar olacaq sizlər üçün, amma bir qisminiz üçün təkrar olacaq, amma düşünürəm çox faydalı olacaq alətləri mən sizə göstərəcəm və bir neçəsinin üzərində dayanacaq. Bəli, çox təşəkkür edirik dəyərli müəllimlər izlədiyiniz üçün. Günel xanım, Zülya xanım, Günay xanım, Ruhiyyə xanım, İbrahim müəllim, çox sağ olun Peyvan müəllim, Nurlan bəy. Deməli, gəlin mən onda ekranımı paylaşıb sizinlə başlayayım. Məsələn, dəyərli müəllimlər, deyək,
Mən öz şəxsi Gmail adresimə girmək istəyirəm. Göstərmək istəyirəm bunu. Hal-hazırda siz mənim ekranımı görürsünüz. Məsələn, görürsünüzmü? Burada da mənim adım görsənir. Burada da mənim adım görsənir. Suallarınızı yaza bilərsiniz. Məsələn, mən indi öz hesabımdan çıxmaq istəyirəm. Burada sign out, yəni çıxış butonuna bastım. Birbaşa mənim e-mail adresimdən çıxdım. Deməli, mən nə edirəm? Hər hansı bir kompüterimdə daxil oluram. Google.com Google.com yazıram. Və Google'a girdikdən sonra burada onsuz da avtomatik olaraq Gmail çıxır. Əgər mənim Google'da hesabım yoxdursa, yəni mütləq hesab açmağınızı tövsiyə edirik, bildiyiniz şifrəsini yadında saxlayacağınız Gmail düyməsinə basıram. Burada əgər deyək ki, Gmail adresiniz varsa daxil olursunuz, yoxdursa yenisini əmələ gətirirsiniz. Baxın, use another account, yəni yeni bir hesab istifadə elə və yaxud birbaşa yeni hesab yarat da deyə bilərsiniz. Sign in, yəni daxil ol mənasına gəlir və yaxud yeni bir hesab buradan əmələ gətirə bilirsiniz. Və yeni bir hesab əmələ gətirmək üçün, məsələn, burada deyək ki, create account, yəni hesab əmələ gətirir, butonuna basırsınız, deyir ki, özün üçün istəyirsən, övladın üçün istəyirsən, yoxsa biznesin üçün istəyirsən. Mən şəxsi bir e-mail adresi əmələ gətirirəm, buradan basıram və ad, soyad və s. yazıram və mütləq dəyərli müəllimlər, bu artıq peşəkar bir mühit olduğu üçün ad, soyad yazmalıyıq. Yəni, deyək ki, xasiyyətimizi, həvəsimizi, peşəmizi, məsələn, müəllim 1977@gmail.com yazmırıq. Adımızı, soyadımızı və adımız soyadımızla əlaqədir olan qoşqar.məhərrəmov@gmail.com və yaxud deyək ki, Əli Vəliyev deyək ki, @gmail.com kimi yazırıq. Və şifrəmizi müəyyən edib bastıqda artıq biz hesabımızı əmələ gətirmiş oluruq. Və hesabımızı əmələ gətirdikdən sonra yenə artıq burada öz hesabımızı görürük, üzərinə basırıq, şifrəmizi yazırıq. Şifrəmizi yazdıqdan sonra dəyərli müəllimlər, burada artıq öz hesabımıza daxil olduq. Gördünüz ki, mənim sizin artıq sizin də hesabınız burada görsənir olacaq. Və buradan Gmail butonuna basırıq elektron poçta girmək üçün. Elektron poçt artıq açılmış olur, baxın. Və dəyərli müəllimlər, deyəcəksiniz ki, Qoşqar müəllim, bunları bizə niyə öyrədirsiniz? Biz bunları bilirik axı. İnanın, bilməyən çoxlu insan var. Qruplarda paylaşın, öyrənsinlər. Baxın, məsələn, bir çox insan mail elektron poçt göndərəndə buraya yazır elektron poçtu. Salam, necəsiz? Mənim adım Qoşqardır. Mən sizə müraciətimizin səbəbi iş axtarmağımdır və s. Buraya sadəcə halbuki mövzunu yazmaq lazımdır. Yəni, sizin müraciətiniz, mailinizin, yəni bu poçtun, bu məktubun mövzusu nədir? Xaişdirmi? Yoxsa müraciətdirmi? Şikayətdirmi? Hansısa bir şagirdlə əlaqədar bir mövzudur mu? Yəni, burada birbaşa mövzunu yazırıq bura, subject, mövzunu. Burada isə alıcını yazırıq. Alıcını da yazanda yenə birbaşa, məsələn, grant çıxır, görürsünüz. Yəni, avtomatik də çıxa bilir və yaxud özünüz də yazırsınız bura və maili belə göndərsiniz. Yazını isə bura yazırsınız. Əgər bura yazsanız nə olacaq? Bura yazsanız qeyri-profesional olacaq. Sizin mailinizi oxuyan biləcək ki, siz Google-u bilmirsiniz, yəni mail atmağı bilmirsiniz. Buraya mail yazmazlar, dəyərli müəllimlər. Və buraya da mövzunu, mətni yazırsınız, sonunda da hörmətlə yazıb maili göndərsiniz. Artıq bu virtual bir kommunikasiya üsuludur. Əgər virtual kommunikasiya artıq məlumdur ki, həyatımızda digər kommunikasiya qədər əhəmiyyət daşıyır. Çünki gündəlik ünsiyyətlərimizin çoxu virtualdır artıq. Yəni, gələcəkdə bu daha da artacaq. WhatsApp üzərindən və yaxud mail üzərindən və yaxud Zoom üzərindən və yaxud hazırda istifadə elədiyim StreamYard üzərindən, yəni ünsiyyətlərin çoxu artıq virtual ünsiyyətə keçir. Və dəyərli müəllimlər, keçirik Google alətlərinə. Burada görürsünüz, mail adresinə girdikdən sonra 9 dənə nöqtə var. 9 nöqtənin üzərinə bastıqda bir çox şey açılır burada, görün. Bir çox şey açılır. Və dəyərli müəllimlər, bunların hamısına bir-bir baxmaq lazımdır.
Bunların içərisində nə var? Bunların içərisində hansı alətlər var və mən necə istifadə edə bilərəm bunlardan? Bunlardan birisi hesabımızdır, birisi axtarışdır, birisi YouTube-dur, birisi Play Store-dur. Bunları bilirsiniz onsuz da. Birisi de Google Meet'dir. Yəni deməli, dəyərli müəllimlər, suallara baxın, görün varmı burada sual. Salam Qoşqar müəllim, uğurlar arzu edirəm. Doğma yurtlarımızda belə təlim görüşlər keçirilsin. Çox sağ olun Gülövşə xanım, çox minnətdaram. Deməli, hörmətli müəllimlər, bizim indi gördüyünüz kimi hesabı, siz mənim hesabıma səhifəmi görürsünüz mü, baxın. Aha, bir saniyə yenə də baxın. Bəli, siz görürsünüz ki, hörmətli müəllimlər, hal-hazırda mənim ekranımdayıq, mənim mail adresimdəyik. Buradan basıram və dəyərli müəllimlər, burada ekranda Google Meet çıxır məsələn birinci növbədə. Bu Google Meet-i siz birbaşa görüşlər üçün necə ki Teams-də, necə ki Zoom-da eyni ilə istifadə edə bilərsiniz və pulsuzdur. Və dəyərli müəllimlər, ən vacibi 40 dəqiqə limiti yoxdur. Yəni siz birbaşa dəyərli müəllimlər, buradan Google Meet-dən yeni bir meeting başladıb, yeni bir görüş başladıb, linki göndərib istədiyiniz insana. Göndərib onunla görüşə bilərsiniz. WhatsApp-ı kompüterdə aça bilənlər zəhmət olmasa pil yüz qoysun və ya WhatsApp-ı kompüterdə aça bilirsinizmi, dəyərli müəllimlər? Mən sizin rəylərinizə baxıram, mənim ekranımı görürsünüz hal-hazırda. WhatsApp-ı kompüterdə aça bilirsinizmi? Kim aça bilmirsə desin, yenidən göstərim. Bu da çox vacibdir. Çünki biz məsələn kompüterdə bir iş görürük, kompüterdə bir görüş düzəldirik. Deməli, arada ekranı yeniliyin zəhmət olmasa deyir Aliyə xanım. Aha, deməli Aliyə xanım, haranı yeniliyim onu başa düşürüm. Ekranı yeniliyin, hansı ekranı bilmədim. Deməli, bəli, müsbət də var, mənfi də var. Şəhrizə xanım mənfi yazıbsa deməli bir göstərsək yaxşı olar. Deməli, ekranda WhatsApp-ı kompüterdə aça bilmək üçün dəyərli müəllimlər, web.whatsapp.com yazırıq. web.whatsapp.com. Bura daxil olduqda, bu web sayta daxil olduqda dəyərli müəllimlər, bir QR kodu çıxır, yəni bir barkod çıxır. Bu barkodu siz telefonunuzla oxuduğunuz zaman birbaşa siz WhatsApp-ınızı kompüterin ekranında görməyə başlayırsınız. Yəni, bu barkodu necə oxuyacaqsınız bəs? Bu barkodu, dəyərli müəllimlər, telefonunuza daxil olursunuz. Məsələn, mən indi WhatsApp-ı buradan silim. Gəlin, buradan silim. Aha, görəcəksiniz indi siz. Burada QR kodu görəcəksiniz, barkod görəcəksiniz. Və bu barkodu mən telefonumu götürüb WhatsApp-a daxil olduqda cihazla əlaqələndir butonuna basıram. 3 nöqtəyə basıb cihazla əlaqələndir butonuna basıram və bu QR koduna tuturam telefonu, oxutduğum zaman birbaşa avtomatik olaraq WhatsApp kompüterimdə açılmış olur dəyərli müəllimlər. Və artıq mən burada, məsələn, Google Meet-də əmələ gətirdiyim meetingi, məsələn, Start Instant Meeting, bir görüş başladıramsa, baxın, artıq görüş başlayır. Buradakı linki keçidi birbaşa WhatsApp-dan göndərirəm və istədiyim insanla, istədiyim qədər online üz-üzə görüşə bilirəm, dərslərimi keçə bilirəm. Zoom kimi 40 dəqiqə limiti yoxdur. Teams varsa heç bir problem yoxdur. Onsuz da dövlət məktəbində işləyirsə, Teams istifadə edə bilirsiniz, lap yaxşı. Amma bu da Google-ın verdiyi pulsuz alətlərdən biridir. Və dəyərli müəllimlər, növbəti Google-da nə var? Google-da Drive var, dəyərli müəllimlər. Google Drive-da bizim məlumdur ki, 15 GB-lıq bir boş sahə verir bizə. Google Drive-da, dəyərli müəllimlər, siz hər şeyinizi yaddaşda saxlaya bilirsiniz. Bütün fayllarınızı, slaytlarınızı və ən maraqlısı odur ki, məsələn, siz deyək, evdə hazırladınız hansısa bir
slide hazırladınız və yaxud hansısa bir material hazırladınız, evinizdə, kompüterinizdə deyirsiniz ki, mən bunu məktəbə necə aparım, məktəbin kompüterini necə aparım, flashcard alırsınız, flashcarda yükləyirsiniz, bəzən flashcardı itirirsiniz, bəzən o flashcard deyək ki, silinir, nəsə olur, amma onun yerinə nə edirsiniz? Evdə bu Google hesabınıza girdiniz, məsələn, kompüterinizdən faylı bu drive-a attınız. Necə atırsınız? Burada baxın, sol tərəfdə plus işarəsi var. Plus işarəsinə bastığımız zaman deyir ki, bir qovluq mu atmaq istəyirsiniz bura, yoxsa bir Excel mi, yoxsa bir Word dosyası mı, yoxsa bir slide mi, PowerPoint mi, nə atmaq istəyirsinizsə. Bunu deyək ki, böyük bir qovluq da ata bilərsiniz və yaxud bir, sadəcə bir şəkil də ata bilərsiniz. Buradan yükləyirsiniz, kompüterdən götürürsünüz və yaxud elə kompüterdən sürüşləyib burada ata bilirsiniz. Və yaxud buradan da kompüterinizə daxil olub, baxın, artıq kompüterin içi açılır. Məsələn, buradan hər hansı bir yerdən götürüb, deyək, istədiyiniz yerdən faili götürüb bura ata bilirsiniz. Və görürsünüz ki, məsələn, mənim siniflə əlaqədar özümün CV-si, doktorantura elmi işim, flash kartımın içi və s. nə qədər şeylər hamısı buradadır, nə qədər kitablar, hamısı buradadır. Və siz artıq flash kart daşımaq məsələsini həyatınızdan çıxarırsınız və gedir məktəbin kompüterinə daxil olub və yaxud sinifdəki kompüter varsa əgər sinifdə, sinifdəki kompüteri açıb birbaşa oradan öz drive-ınıza yüklədiyiniz, öz diskinizə yüklədiyiniz materiallara birbaşa əl yetənliyiniz mümkün olur. Və oradan açıb birbaşa istifadə edirsiniz, dəyərli müəllimlər. Google Drive 15 GB limiti var və istədiyiniz qədər, yəni 15 GB xeyli kifayət qədər yerdir ki, siz orada Word, yəni şəkil və s. fayllarınızı saxlaya bilərsiniz, dəyərli müəllimlər. Və bundan əlavə yenə mən rəylərə baxmaq istəyirəm. Deməli, Qoşqar müəllim, təşəkkür edirəm belə webinar üçün. Əksəriyyət bu kimi bacarıqlardan istifadə edir. Müəllimlərimizdən bilməyənlər var, ona görə mən paylaşmağa qərarı aldım bu xüsusilə Google alətlərini. Məsələn, yenə bu 9 düyməyə basanda, dəyərli müəllimlər, Drive-dan əlavə başqa nə var? Baxın, kalendar var, Google Translate, lüğət var, birbaşa lüğət var. Fotos var, məsələn, baxın, burada da limitsiz şəkildə buradakı şəkillər qalır və siz telefonunuzda da bunu aktivləşdirə bilərsiniz. Play Store-dan Google Fotos-u endirə bilərsiniz, şəkillər. Burada da avtomatik olaraq şəkillər qalır və siz onu telefonunuza sinxronizasiya eləyəndə, hətta telefonla çəkəndə avtomatik fotosa qeyd edir. Yəni, yenə Google-dan, deyək ki, Play Store-dan Google Fotos-u endirirsiniz, telefonunuzda qalır. Həmin Google Fotos-u, yəni telefonunuzdakı şəkilləri kompüterinizdə də bu şəkildə görə bilirsiniz. Çünki telefonda siz şəkil çəkəndə birbaşa fotosa qeyd edir, şəkillərə qeyd edir, siz də buradan açırsınız. Və keçmək istəyirəm əsas bizim tədrisdə istifadə edə biləcəyimiz materiallara. Baxın, Google Doc-a girdim. Gördünüzmü? Google Doc, yəni bizim Word dosyası, bildiyimiz Word faili. Yəni A4-də kompüterdə necə yazır yazırsa bu. Məsələn, burada çıxdı ki, bir, məsələn, mənim bu vaxtacan hazırladığım sənətlər hamısı buradadır, görürsünüzmü? Heç qeydiyyat, save düyməsinə belə, yadda saxla düyməsinə belə basmağa ehtiyac yoxdur. Plus butonuna bastığınız zaman sizin üçün bir ağ vərəq açılır. Həyatımız üçün bir ağ vərəq. Və mən də deyirəm ki, məsələn, adını qoyuram, deyirəm 2021 hədəflər, məsəl üçün. Hədəflər. Və dəyərli müəllimlər, buradan yazdım, nələrsə yazdım. Deyək, hansısa mətin hazırladım. İstəyirəm ki, bu mətni mən Aliyyə xanımla birgə hazırlayım. Ruhiyyə xanımla birgə hazırlayım. Yəni, mən bu mətinə yazarkən o da yaza bilsin. Və bu mətin onlayn olsun, yəni heç bir yerdə qeydiyyatda deyil, elə bunun içindədir. İstədiyim zaman indirə bilərəm, istədiyim zaman hər hansı bir insana göndərə bilərəm. Baxın, burada paylaş butonu var, sağda, yuxarıda göy. Baxın, paylaş butonuna bastığım zaman, deyək, mən buradan linki də göndərə bilərəm, istəsəm kiməsə. Yəni,
artıq elə bir dövrdə yaşayırıq ki, dəyərli müəllimlər, biz məlumatı kompüterimizə endirməyə ehtiyacımız yoxdur. Birbaşa onu onlayn olaraq göndərə bilirik və onlayn olaraq o açıb oxuya bilir. Və bizim onsuz da dünyada artıq yaddaş problemi yaşanacaq, yəni telefonların yaddaşı yetməyəcək və məlumatlar artıq onlayn mühitdə olacaq. Və mən məsələn deyək ki, həmkarımla paylaşmaq istəyirəm, Cəfərlə paylaşıram. Birbaşa artıq buradan Cəfəri istəyirəm ki, o bu mətnin üzərində işləyə bilsin istəyirəmsə, editor eləyirəm. Bu mətnə rəy bildirməyini istəyirəmsə, kommenter eləyirəm. Bu mətni sadəcə görməyini istəyirəm. O bu mətnin üzərində hər hansı bir qələm oynada bilməsin. Onu sadəcə o zaman viewer, yəni görən eləyirəm. Və send düyməsinə basanda birbaşa ona avtomatik elektron poç gedir, e-mail gedir və o bu mətnin üzərində işləyir. Və dəyərli müəllimlər, çox maraqlısı odur ki, biz özümüz nə yazmışıq, o nə yazıb burada görə bilirik. Yəni, bu mətn artıq bizim ortaq mətnimiz olmuş olur. Təsəvvür edin ki, bir yazı var əlinizdə, bu yazını Google Doc-a atırsınız, bura atırsınız dəyərli müəllimlər, buradan da linki götürüb, məsəl üçün, buradan linki götürüb şagirdlərin WhatsApp-ına göndərirsiniz və salam. Və beləcə artıq onlar sizin göndərdiyiniz mətnə onlayn olaraq daxil olurlar və onu kompüterlərinə indirə bilərlər, telefonlarına indirə bilərlər, istədikləri kimi oxuya bilərlər. Və bunu əgər illa deyək indirmək istəyirsinizsə, buradan download bütövünə basıb, istəyirsiniz Word kimi, istəyirsiniz PDF kimi indirə də bilərsiniz dəyərli müəllimlər. Və bunun üzərində istədiyiniz zaman, istədiyiniz vaxt daxil olub, deyək, işləyə bilərsiniz, dəyişdirə bilərsiniz. Və diqqət edin, baxın, mən indi buradan geriyə çıxdıqda, heç save eləmədən belə artıq mənim həmin hazırladığım mətin burada görsənir. Fikir verin, 2021 hədəflər. Və istədiyim zaman bunu mən aça bilərəm və yaxud ləğv edə bilərəm, yenidən adlandıra bilərəm. Mənim üçün bu qaralama idi, ona görə də gəlin bunu bu şəkildə silək. Belə, dəyərli müəllimlər, bu da Google Doc-dur və həyatımızı çox asanlaşdıran bir alətdir. Eyni ilə necə ki, Microsoft Office-in Excel-i var, burada da Excel var, baxın, Excel-i var. Yenə Excel cədvəllər hazırlamaq üçün bunu eyni ilə istifadə edə bilərik. Məsələn, xüsusilə müəllimlər üçün PowerPoint hazırlamaq, yəni slide hazırlamaq vacib məsələ. Buna görə slide-ı da göstərmək istəyirəm. Buradan da Excel-i göstərən... Excel də yenə eyni özəlliklərə sahibdir. Yəni, eyni ilə ortaq, yəni bir neçə nəfərin işləyə biləcəyi, istədiyiniz qədər insanın işləyə biləcəyi bir mətin halına, bir sənət halına gətirə bilirsiniz. Məsələn, buradan basırsınız, Excel-ə bastığınız zaman ortaq bir Excel əmələ gəlir və siz onun üzərində, məsələn, məktəbin idarə heyəti olaraq çalışırsınız və yaxud fizika müəllimləri, kimya müəllimləri olaraq çalışırsınız. Bu sənədi birgə hazırlayırsınız. Hamı ora rəy bildirə bilir, düzəliş verə bilir. Bəli, Google Slide-da isə baxın, belə bir şey açılır. Siz yeni bir PowerPoint hazırlamaq üçün artıq kompüterinizin bu hissəsindəki, yəni kompüterinizin içindəki PowerPoint-da yox, Google-un içindəki PowerPoint-da basırsınız və istədiyiniz şəkildə öz slide-ınızı hazırlayırsınız. Məsələn, deyək ki, buradan bu sənəd açılır və mən yazıram ki, burada məsələn fotosintez 10-cu sinif məsəl üçün hazırladım və buradan öz slaytlarımı hazırlayıram. Buradan present butonuna basıb necə görsəndiyinə baxıram. Buradan həmin slaytları yenə də paylaşa bilirəm. Share, yəni şagirdlərimlə və ya müəllim yoldaşlarımla paylaşa bilirəm. Buraya müxtəlif internetdən birbaşa arxa planları quraşdıra bilirəm, buradan yenə göndərə bilirəm, endirə bilirəm, yadda saxlaya bilirəm, onsuz da avtomatik olaraq yadda saxlayır. Yəni, siz yadda saxlamasanız da, o butona basmasanız da yadda saxlayır. Yəni, PowerPoint-i, Excel-i anlatmaq üçün vaxtımız indi məhduddur. Yəni, ümid edirəm, bunu artıq siz bilirsiniz. Sadəcə, mən Google-da da bunun versiyasının olduğunu və bu versiyanın onlayn olduğunu demək istəyirəm. Yəni, siz artıq onu kompüterinizə indirməyə və yaxud flash kartda daşımağa ehtiyac yoxdur. Və dəyərli müəllimlər,
Bu 9 butonun altında Google Slide var ve değerli müəllimlər Google Classroom var. Google Classroom da hayatımızı çok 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 asanlaştıran bir aletdir ve görürsünüz ki benim yine de hazırladığım Ali Bakı Alinev Mektəbindeki dersim veya diğer müəllimlerin hazırladıkları, benim təlimlerimdeki müəllimlerin hazırladıkları Google Classroom'lardır. Baxın, Aysel Hanım hazırlayıb, Aynura Əzizova, Günay Əzizova bizim köhnə təlimlerimizdə bunları hazırlayıb və məni də əlavə edirlər. Məsələn, Google Classroom'a bastığımız zaman burada yine plus işarəsi görürsünüz. Deyir ki, sinifə qoşul və yaxud sinif yarat. Sinif yarata bastığınız zaman mən şərtləri bilirəm deyib sinifin adını yazırsınız. Yazırsınız ki, məsələn, deyək ki, coğrafiya 8A sinifi. Bunların belə deyək ki, şərt deyil. Yəni, buraları boş saxlaya bilərsiniz. Sinif bilirsinizsə sinifi yazın. Fən bilirsinizsə fənni yazın. İstəyirsinizsə bura müəllimin adını yaza bilərsiniz. Məsəl üçün yazın ki, Oktay müəllim, coğrafiya müəllimiz məsəl üçün məşhur. Oktay Alxaslı yazdınız, coğrafiya müəllimi. Deyək ki, 201 yazdınız. Create butonuna bastınız. Artık sinifiniz əmələ gəlmiş oldu. Baxın, yeni bir sinif yarattınız. Və yeni bir sinif əmələ gətirəndən sonra indi burası şagirdlərinizi dəvət eləməlisiniz. Yəni, burada şagirdlərinizi dəvət eləmək üçün people, yəni insanlar butonuna bastığınız zaman burada adam plus işarəsi var. Adam plus işarəsinə bastığınız zaman uşaqların mail adreslərini bilirsinizsə, məsələn, yazırsınız ki, Əlövsət Filankəsov məsəl üçün yazdınız. Burada mail adresi çıxır və yaxud çıxmasa belə tam şəkildə mail adresini yazdığınız zaman, invite butonuna bastığınız zaman avtomatik ona mail gəlir. Uşaqlara da deyirsiniz ki, uşaqlar, deyək ki, mən sizə invitation, yəni dəvət göndərmişim, onu qəbul edin. Onlar qəbul edən kimi artıq onlar bu siyahıda, şagirdlərin siyahısında görünürlər və siz onlara sadəcə bunun üzərindən, deyək ki, stream deyilən yer üzərindən nə yazsanız onlara gedir çıxır. Və onlara tapşırıq yollaya bilirsiniz. Məsələn, onların qiymətlərinə baxa bilərsiniz. Ev tapşırığı yollursunuz. Baxın, buradan create-ə basıb ev tapşırığı, quiz və yaxud əlavə, əvvəldən başqaları üçün istifadə etdiyiniz materialı buradan yenə onlara göndərə bilirsiniz. Yəni, sizin Teams-də elədiyiniz işlərin daha asan versiyası, mən də deyərdim, yəni bəlkə də bu insandan insana dəyişir, amma daha asan versiyası Google-da sizdə var və hamı üçün bu açıqdır, pulsuzdur. Və dəyərli müəllimlər, sinifə mənə gətirəndən sonra şəkli, sinifinizin şəklini qoya bilərsiniz, şagirdlərdən ibarət, qiymətlərini qoya bilərsiniz və siz deyə bilərsiniz ki, uşaqlara mən invitation dəvət göndərdim, amma onlar qoşula bilmədi. O zaman deyirsiniz ki, uşaqlar, bu kodu götürün, bu kodu WhatsApp'dan yolluyorsunuz, bu kodu götürüp stream'e girirlər, Google Classroom'a girirlər, Google Classroom'a. Ve Google Classroom'da bayağı gösterdiğim kimi, Google Classroom'da orada eyni zamanda join düğmesi de var, join düğmesi. Baxın. Mən yenə daxil oluram. Orada join butonuna basırlar və həmin sizin göndərdiyiniz kodu girərək, baxın, iki versiya çıxır. Join və yaxud create. Join-ə basıblar uşaqlar və sizin bu sinifinizə qoşulurlar. Birbaşa sizin sinifinizdə artıq onlar görünürlər. Və dəyərli müəllimlər, siz onlara nə göndərsəz, onlar onu birbaşa qəbul edə bilirlər. Tapşırıqları oradan yolluyorsunuz, onlar o tapşırıqları geri həmin platforma üzərindən, yəni bu sistem üzərindən yolluyurlar, yollayabilirlər və baxın necə görsənir, məsələn, universitetdə mən onlara tapşırıq, mənim deyək ki, tələbələrimdir, baxın, Jordan, Elvin, Emin, İlham, Ziyəddin. Mən onlara tapşırıq yollamışam mı, baxıram, bir dənə final eqzəmi yollamışam, baxın, tapşırıq yollamışam və 5-i də onlar cavab verirlər. Bunun üzərində də basanda onların 5-inin də işi qarşıma çıxır. Deyək ki, biraz geç cavab verirlər. Baxın, hətta
tarix də, saat da yazmışam, gecikdiklərini də qeyd edib. Diqqət edin və buradan mən onların qiymətini 100 üzərindən qiymətləndirə bilirəm və onlar da birbaşa bunu görə bilirlər dəyərli müəllimlər. Ona görə bu alət də həqiqətən sizin işlərinizi çox asanlaşdıran möhtəşəm bir alətdir. Google Classroom. Yenə YouTube'da çoxlu bunlara qədər videolar var. Onlara da baxa bilərsiniz. Google Classroom, Google Forms, Google Doc, Google Slide, bunların hamısına baxa bilərsiniz. Və mən son olaraq da Google Forms'a diqqətinizi çəkmək istəyirəm. Bunlar hamısı bax bu 9 düymənin altındadır. Gmail'inizə girdiyiniz zaman 9 düymənin altındadır. Və Google Forms nədir? Google Forms'ı siz Teams'dən bilirsiniz bir çoxunuz. Google Forms nədir, dəyərli müəllimlər? Google Forms anket hazırlamaq üçün və eyni zamanda quiz hazırlamaq üçün, imtihan hazırlamaq üçün əvəz olunmaz bir vasitədir. Siz burada yenə plus işarəsinə basıb anonim anket hazırlaya bilərsiniz və yaxud quiz imtihan hazırlaya bilərsiniz. Deyə bilərsiniz ki, məsələn şagirdlərinizin məktəbdən məmnunluğunu yoxlamaq istəyirsinizsə anonim olar bu. Və yaxud müəllimlərinizin məmnunluğunu yoxlamaq istəyirsiniz. Və yaxud valideynlərinizin sizdən bir müəllim olaraq məmnunluğunu yoxlamaq istəyirsiniz. Və yaxud görmək istəyirsiniz ki, valideynlər, şagirdlər sizdən nə gözləyir, sizdən necə bir müəllim obrazı görmək istəyir. Yenə də anonim anketlər burada hazırlaya bilirsiniz və linki göndərsiniz. Məsələn, yazdınız ki, məsələn, Oşqar müəllimin bu webinarının qiymətləndirilməsi. Məsələn, təsvir haqqında yazdınız, sual yazdınız. Deyək ki, yeni məlumatlar öyrəndim. Məsələn, burada da yazırsınız ki, burada baxın, sualın formaları çıxır burada. Buradan basırsınız ki, qısa cavablı sual mı olsun, paraqraf mı olsun, test mi olsun, yoxsa qabağına quş qoyan sual mı olsun və yaxud birdən beşə qədər qiymətləndirmə mi olsun. Məsələn, deyirəm ki, birə yazıram, heç nə öyrənmədim, yəni birdən beşə qədər qiymətləndirmə. Beşə də yazıram, çox şey öyrəndim. Və artıq deyək ki, mən bu sualı, bir suallıq bir anket hazırladım məsəl üçün. Əlavə eləmək üçün, sual əlavə eləmək üçün buradan basa bilərəm. Baxın, sualları bu şəkildə əlavə edirəm. Və hazırladımsa, buradan da adını qoyuram. Birbaşa çıxdı adı görürsünüz. Send butonuna bastığım zaman mən bunun linkini birbaşa kopyalayıram və istədiyim insanlara göndərirəm məni qiymətləndirirlər. Və yenə belə bir şey deyil. Məsələn, istəyirəm ki, uşaqlara 10 suallıq bir quiz hazırlayım. Quiz biologiya, məsəl üçün, hazırladım. Yazıram ki, məsələn, bitkilər haqqında bitkilər quiz, məsəl üçün. Yazıram belə və burada sualı dəyişdirirəm və yaxud yeni sıfırdan bir şey hazırlayıram, deyək ki. Yazıram ki, bitki harası ilə tənəffüs edir, məsəl üçün, belə bir sual. Kök, yarpaq, gövdə və s. yazıram və hamısı, məsələn, belə bir test hazırlayıram və yenə də göndərirəm. Əgər istəsəm, burada avtomatik kontrol düyməsi var. Məsəl üçün, sualı hazırladım və qoydum ki, deyək ki, testdir. Birinci cavabı yazıram, məsəl üçün, yarpaq. İkinci cavabı yazıram, gövdə, məsəl üçün. Üçüncü cavabı da yazıram, kök. Və bir suallıq bir sualım, bir suallıq bir quizim hazırdır. Mən bunu, deyək ki, avtomatik kontrol düyməsinə basıram, məsələn, go to section based bir saniyə burada yoxla düyməsinə də bastığım zaman dəyərli müəllimlər avtomatik özü yoxlayır və siz heç nə eləmədən imtihanı eləyirsiniz və
sizə birbaşa nəticəsi gəlir. Yəni bu da çox gözəl bir üsuldur. Bunu da bir çox ki dünyanın bir çox orta məktəbində, beynəlxalq məktəblərdə, yerli məktəblərdə müəllimlər istifadə edir. Aha. Bəli. Baxın, bu suala video əlavə edə bilirsiniz, şəkil əlavə edə bilirsiniz. Deyək ki, bu suala sual əlavə edə bilirsiniz, sualın içində sual qoya bilirsiniz. Və yaxud birbaşa, hansısa başqa bir yerdə hazırladığınız sualları birbaşa bura əlavə edə bilirsiniz. Bəli. Google Forumda əsasən quizlər üçün, imtihanlar üçün istifadə olunan bir alətdir. Bunu da çox geniş şəkildə istifadə edə bilərsiniz, Google Forum. Hal-hazırda Google One, deyək, podcast, Google Earth məsəl üçün dünyanın coğrafiya müəllimləri bunu çox istifadə edir. Deyək, bundan istifadə edir. Məsələn, mənim istifadə elədiyim bunların arasında hansılardır? Google Forum, Google Earth, Classroom, Google Doc, Google Excel, Google Slide. Baxın, Duo da var. Duo da danışmaq üçün çox gözəl alətdir. Google Photos istifadə edirəm. Drive-ı, Meet-i istifadə edirəm. Gmail-i onsuz da hər zaman istifadə edirik. Yəni, bu alətləri biz istifadə etdikdə həqiqətən də tədrisi daha interaktiv, daha gözəl keçə bilərik, dəyərli müəllimlər. Aha, Gülay xanım, düzgün cavabı qeyd edirik. Bəli, düzgün cavabı qeyd edirik və avtomatik. Aha, Aliyyə xanım deyir ki, Google-ın ən faydalı əlavəsi eyni zamanda blog yaratma imkanıdır. Blogspot hər müasir müəllimin pedagoji blogu olmalıdır deyə düşünürəm. Gözəl ürəyiniz, niyyətiniz üçün təşəkkürlər. Aliyyə xanım, əlbəttə, mən Google Spot-u blogu istifadə etmirəm. Çünki, yəni, Facebook-da kifayət qədər yazırıq deyə Aliyyə xanım. Ancaq oraya yazmağa vaxtımız çatır, yəni, blog əlbəttə gözəl fikirdir, gözəl ideyadır, orada təcrübələrin bölüşülməsi və s. Amma bəlkə gələcəkdə o da bizdə bir trend olacaq. Onu da öyrənməyə hazır olmaq lazımdır, yenilikləri öyrənməyə hazır olmaq lazımdır. Amma mən hal-hazırda bir blog yazmıram, vaxtım yoxdur deyə yazmıram əslində. Blog alımdan bir neçə dəfə keçib blog hazırlamaq, blogda yazılar paylaşmaq və s. Belə dəyərli müəllimlər. Biz hal-hazırda istifadə elədiyimiz StreamYard proqramıdır, elə canlı yayın proqramıdır. StreamYard yazaraq onu da araşdıra bilərsiniz, öyrənə bilərsiniz. Ümumiyyətlə, burada işin məğzi nədir? Bizim həyatımızda elə bundan sonra da onlarla dəfə yeni nələrsə çıxacaq. Məsələn, Aliyyə xanım, burada xüsusilə EdTech dediyimiz, yəni Educational Technologies, yəni təhsil texnologiyalarına maraqlanan həqiqətən Facebookda mənim də deyək, həqiqətən diqqətimi çəkən insanlar var. Biri Aliyyə xanımdır, biri Elvin müəllimdir, biri deyək ki, bizim həmkarlarımız Kəndirli xanımdır, Kəndirli bəydir, deyək ki, Kəndirli ailəsi də deyə bilərik. Məsələn, baxın, onlar həqiqətən də bu yeniliklərin hamısını özləri öyrəniblər və biz də həmin karvanın yolçularıyıq, yəni biz də əsasən özümüz öyrənirik. Çünki YouTube var, Google var və biz bunları deyək ki, özümüz öyrənə bilərik. Çünki o qədər yeni şeylər sürətlə çıxır ki, biz onları kimdənsə öyrənməyə vaxtımız da çatmayacaq, vəsaitimiz də çatmayacaq. Ona görə də biz elə özü öyrənən insan olsaq, məncə daha çevik davrana bilərik. Bunun üçün, məsələn, hal-hazırda bir 39 dəqiqə, 40 dəqiqə biz birlikdə söhbət elədik. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Sadəcə bir məlumat vermək üçün əslində bu video olmuş oldu. Yəni, daha dərindən öyrənmək üçün o dediyim məsələlərin üzərində yenidən işləmək lazımdır. Yenidən bir mənada oralarda hərlənmək lazımdır o Google alətlərinin içərisində. O zaman avtomatik olaraq özünüz yavaş-yavaş öyrənəcəksiniz. İstifadə elədikcə daha da öyrənəcəksiniz. Çox təşəkkür edirik, çox minnətdarıq izlədiyiniz üçün. Ümid edirəm, faydalı ola bildim. Bəli, təşəkkürlər, gələn görüşlərə dək. Və dəyərli müəllimlər, bu bilik günündə siz də yenə ilk dərs günü həştəqi ilə öz birinci sinif şəkillərinizi paylaşa bilərsiniz. Çox təşəkkür edirik. Bilik gününüz mübarək olsun. Sağ olun, dəyərli müəllimlər.
Sağlıqla qalın, gələn görüşlərə dək.